Belə bir təklif yoxdur. Türkan qəsəbəsində Almarketin Türkan kafenin düz yanında, düz yolun qırağında çox geniş yolu var. Gəldiniz və belə 12 dənə içində boks var. Boksların hər biri 5-in 8-ə 40 kvadratdır. Belə bir market var. Market opşi 150 kvadratdır. Market ayrıca arendaya verilir. Belə bir otağı var. Otağında kondisioneri, işığı, suyu, hər bir şəraiti. Opşi obyektin işığı, suyu, hər bir şəraiti var. Otaq ayrıca arendaya verilir. Belə bir iki moykası var. Moykaların hərəsi 5-8-ə 40 kvadratdır. Bunlar da arendaya verilir. Moykalarla, bokslarla bir yerdə 12 dənə obyektdir opşi. Hərəsi 200 manat arendaya verilir. Kim məsələn depo lazımdır, ya məsələn belə bir moyka işlətmək istəyir, gəlir götürür işlədir. Ya məsələn ustadır, yer lazımdırsa gəlir götürür, işlədir. Depo üçün çox super, ustalar üçün çox super əlverişli yerdədir. Çox geniş yol var. Gəldiniz, götürdünüz. Yəni böyük yük maşınları girə bilər. Bütün maşınlar girə bilər. Yəni çox geniş hər bir şəraiti var. Bunların da hərəsi 5-in 8-ə 40 kvadratdır. Çox gözəl yerdədir. İstəyənlər əlaqə saxlasın. Obyektlərdə boksların hərəsi 200 manat. Ümumi obyekt məsələn otağı ilə bir yerdə, marketi ilə bir yerdə, market 150 kvadrat. Marketlə bir yerdə 3000 manata razılaşmaq da olar. İstəyənlər əlaqə nömrələrimizə əlaqə saxlaya bilərlər.